Qarşıda bizi bayram günləri gözləyir və bu istirahət günlərindən necə yararlana bilərik? Əlbəttə ki, bunun üçün ayrıca istirahət turları da təşkil olunur. Pandemiya şəraiti ilə bağlı olaraq, əlbəttə ki, xarici getmək məhdudiyyətləri hələ də qüvvədədir. Amma buna baxmayaraq, bayram turları arasında tutaq ki, Moskvaya, Dubaya da səyahət turları var. Amma əsas vurğunu əlbəttə ki, biz vururuq məhz bölgələrə olan səfərlərə. Bəs qarşıdakı bu istirahət günlərində bölgələrə səfər etmək üçün hansı paketlər var? Ora hansı xidmətlər daxildir? Neçəyə də həmin paketlər bu haqda indi? Ölkə daxilində qeyri-iş günləri ilə əlaqədar xüsusi tur paketləri hazırlanıb. Turizm şirkətləri tətil günlərini bölgələrdə keçirmək istəyənlərin sifarişləri əsasında da səfərlər təşkil edirlər. Artıq bir neçə gündür ki, tur paketlər sifariş olunur. Qax, Qəbələ, Şəki bu istiqamətlərə daha çox müraciətlər gəlir. Paketlər bir gecədən 3 günə qədər dəyişir. Qiymətlər başlayır. Bir gecəli tur paketlərinin qiymətləri başlayır 65 manatdan 165 manata qədər dəyişir 3 gecəli. Bu qiymətlərə daxil olur nəqliyyat xidməti, oteldə gecələmə, bələdçi xidməti, səhər yeməyi və s. kimi turlar təşkil olunur. Azərbaycan hüdudlarından kənara gəldikdə isə İstanbula, Ankara'ya, İzmir'ə, Moskva şəhərinə, eyni zaman Tbilisiya, Kiyevə, Dubaya da bu bayram günlərində də həmin ölkələrə səyahətlərini bərpa edən turistlərimiz var. Xarici ölkələrə səfərlərin qiymətləri isə 500 manatdan başlayır. Ölkəyə və otel kateqoriyasına görə qiymətlər dəyişir. Lakin müəyyən məhdudiyyətlərə görə xaricə səfərə hazırlaşanların sayı o qədər də çox deyil. Əksər vətəndaş ölkə daxilində istirahətə üstünlük verir. Bundan başqa şirkətlər səyahətlər zamanı mövcud pandemiya qaydalarına əməl edilməsinə xüsusi diqqət yetirirlər. Pandemiyaya görə 10 nəfərdən artıq qruplar qəbul olunmur. 10 nəfərə qədər və bacardığımız qədər daha böyük həcmli nəqliyyat vasitələrindən istifadə olunur ki, orada ara məsafəsi saxlamağa imkan olsun. Gedilən qonaqlar arasında mütləq şəkildə gigiyenik qaydalara təbii ki, mütləq şəkildə yüksək səviyyədə tələb olunur ki, hansı ki, orada gigiyenik qaydalara mütləq şəkildə əməl olunmalıdır. Gedilən otellərdə də, yəni otel həm oteldən tələb olunur, həm otel müştəridən tələb edir. Bu bir kompleks yanaşmadır. Bu təbii ki, pandemiyaya qarşı mübarizə üsullarından biridir. Nəzərə alsaq ki, qeyri-iş günləri sərt karantin rejimi tətbiq edilməsi gözlənilmir. Bu da təbii ki, paytaxtın səs-küyündən uzaqlaşmağa imkan yaradır. Lakin harda istirahət etməyimizdən asılı olmayaraq, çalışaq 3 qızıl qaydaya əməl edək. Tibbi maskadan istifadə, şəxsi gigiyenaya nəzarət və ara məsafəsini gözləmək. Unutmayın ki, bu bizim sağlamlığımız üçün çox vacibdir. Çinarə Vaqif, Şükürverdiyev, Telesəhər.